Salam, hər vaxtınız xeyir dostlar. Bu videoda sizlərə yeni DeFi layihəsini göstərəcəm, Zenithwork. Niyə bu layihəni sizlərə təqdim edirəm? Çünki burada çox böyük ıı, staking gəliri var. İllik olaraq 500% -ə qədər gəlir əldə edə bilərik. Bir azdan sizlərə necə token alıb, necə stake edə bilərik və token haqqında da məlumatları verəcəm. Zenithwork-a xoş gəlmisiniz. Biz mərkəzləşdirilməmiş imkanları gücləndirdiyimiz yerdə təkmil performans genişlənmə və təhlükəsizlik təmin etmək üçün nəzərdə tutulmuş yeni nəsil platformamızla blokçeyn mənzərəsini dəyişməkdə bizə qoşulun. Siz networkun mərkəzləşdirilməmiş dünyada daha parlaq gələcəyə necə yol açdığını kəşf edin. Burada buların partnyorlarını görə bilərsiniz: Binance, CoinMarketCap, CoinGecko, PancakeSwap və digərləri. və ZenithForkun xüsusiyyətləri haqqında da burada məlumatlar görə bilərsiniz. Yüksək gəlirli stakinglər var ədalətli ödənişlər e, və çox güvənli olduğu, həmçinin də daha sürətli olduğu burada yazılıb. Burada biz token haqqında məlumatları görə bilərik. E, Zenet Networkun yerli tokeni ZNT. Ümumi e, token 500 milyon token buraxılıb ümumi. Bunlardan 400 milyon ZNT ticarət, staking və digər fəaliyyətlər üçün bazarda dövriyyədədir. Qalan tokenlər Zen Network ekosisteminin davamlı böyüməsini, təkmilləşməsini və genişlənməsini təmin edən inkişaf 75 milyon ZNT və ekosisteminin dəstəyi e, 75 milyon ZNT üçün qorunur. Yəni toplam e, 500 milyon e, ZNT tokeni var və hazırda isə e, 400 milyonu e, staking ticarət və digər fəaliyyətlər üçün dövriyyədədir. Burada biz, eee, proyenin, layihənin gələcəkdə nələr eləyəcəklərsə, onlar haqqında məlumatları görə bilərik. 2023-cü ilin e, sonunda, 2024-cü ilin əvvəlində hansı yeniliklər gələcəksə, onları görə bilərik. Testnes, e, testnet lansmanı artıq e, bu aylarda gəlməlidir, bəlkə də artıq çox yaxında gələcək və burada da 2024-cü ildə nələr eləyəcəklərsə onları görə bilərsiniz və burada da Z komandasını görürük. İndi isə istəyirsinizsə coin marketdən tokenin haqqında daha çox məlumatlara baxaq. Buradan gördüyünüz zəərə toplam max supply 500 milyon yazılıb. Yəni toplam 500 milyon token buraxılıb. 24 saat ərzində həcm alım-satım sadəcə 287 dollar olub. Bu da yəni hələ ki azdır. Ancaq ə, tokenin qiyməti burada gördüyünüzsüzə 0.00098 sentdir. Yəni toplam 500 milyon token bur buraxılıb. Ancaq bu tokenə görə qiymət ə, çox düşükdü. Məncə çox yaxında bu tokenin qiyməti qalxacaq. İndi isə səs tokeni necə əldə edə bilərik, necə ala bilərik onu sizə göstərim. Burada token satın alın yazılıb. Bura daxil oluruq. Avtomatik olaraq Pancake Swap açılır. Buradan ilk olaraq biz öz cüzdanımızı bağlamalıyıq. Burada Connect Wallet yazılan bölməyə giririk. İstədiyiniz kaşloqunuzu bağlaya bilərsiniz. Mən MetaMask hesabımı bağlayacağam və gördüyünüz elə MetaMask hesabımı bağladım. Burada istədiyiniz e, token miqdarını yazıb əldə eləyə bilərsiniz bu bölümdən. Yəni bunun üçün bizim balansımızda BNB və yaxud USDT olmalıdır. Deyək ki, token aldıq, necə stake eləyəcəyik? Necə e, qazanacağıq? Burada gördüyünüzlərə stake the int yazılıb. Bura bir dəfə basırıq. Stake bölməsi açılır. Burda da ilk öncə biz öz ə, kaşlokumuzu bağlamalıyıq. Daha ə, burada kripto staking platformumuzda əsl çevriliklə yenidən təyin olundu. İstədiyiniz zaman baxış alın və stake edin. Burda dostlar, yəni onun demək istədiyi ki, istədiyimiz zaman biz ə, istədiyimiz miqdarda tokenləri stake eləyə bilərik və istədiyimiz zamanda biz öz ıı, xeyrimizi burdan götürə bilərik. Yəni bizim tokenlərimizi bu bloklar kimi müəyyən müəyyən müddətdən sonra biz bunları çıxarta bilərik, eləyə bilərik. Hələ bir şey yoxdur burada. Qoyduğumuz pulu istədiyimiz zaman buradan çıxara bilərik. İndi isə öz Kaşlokumu bura bağlayıram. MetaMask hesabımızı da bura bağlalıq. Gördüyünüz zərə AP 500%dir. Yəni biz burada deyək 1000 dollarlıq token alıb burada stake eləyəcək. Bir lərzində biz toplam 500% artıqsa 5000 dollar token əldə edəcəyik. Yəni token qiyməti qalxdıqda onu satanda daha da çox gəlir əldə edə bilər. Claim reward yazılan yerdən isə öz tokenlərimizi biz götürə bilərik. Bura istədiyimiz miqdarı giririk. Nə qədər yatırım eləyəcəksən, nə qədər stake eləyəciksə, balansımızda olan pul onsuz da burada avtomatik olaraq göstərəcək və burada approve-a basıb bədəmanə onaylayacağıq. Və toplan burda stake edilmiş tokenlərin sayını görürük. Çox böyük miqdarda staking var. Məncə gələcəkdə bu layihə çox irəliyə gedəcək. Bu layihətin öz sertifikatları var, onaylı şəkildə sertifikatları var. Buradan gördüyünüz sizlərə peşatlı şəkildə öz sertifikatları mövcuddur. Nə isə bu videodan bu qədər e, anlamadığınız bir şey olursa, bilmədiyiniz bir şey olarsa, mütləq yorum bölümündə yaza bilərsiniz. Yəni e, stake edərək buradan yüksək gəlir əldə eləyə bilərik. Yəni illik olaraq 500% heç bir layihə e, vermir. Ancaq burada var. İstəsəniz balaca yatırımlar eliyib yoxlaya bilərsiniz. Yenə də bu bir yatırım tövsiyəsi deyildir.